Bu günkü dərsimizin teması eee kimsə digər insanların görməyini istəmədiyiniz folderi e, və ya qovluğu gözə görməz etməkdir. E, məsələn, hesab eləyin ki, bunu e, dəlikləmə istəmirsiniz, amma digər insanların da görməyini istəmirsiniz. Bu ən adi bir metodikadır. Ə, sadəcə bizim metodikanı bilən insanlarsa sizin ə, qovluğunuzu ə, yox edən metodikadan, üsuldən istifadə edərək yenidən görmək ehtimalı var. Amma ki olmayan yerdə bu da bir üsuldur. Hesab edəyim, bizim 3 qovluğumuz var. Folder 1, 2, 3. Folder 1-də və 3-də olan dokumentlər ümumi dokumentlərdir polo 2-dəki sənədlər. Sizin şəxsi sənəd. İstəmirsiniz ki, bu sənədləri kimsə də görsün. Belə halda siz bunu seçirsiniz. Mausun sağ tərəf sağ düyməcəsinə furara properties seçirsiniz. Properties-də general alanda hidden seçirsiniz. Y OK. Gördüyünüz kimi digərlərinin bir az fərqli olaraq bu bozumtu olur indi. Yəni sağımtı olur. Belə olanda siz gedirsiniz tools folder options, yəni qovluğun belə deyək ki, xüsusiyyətləri. Eee, ondan sonra, ondan sonra view hissəsindən keçirsiniz. View hissəsində advanced settings. Advanced Settings hissəsində isə siz Don't show hidden files, folders and drives bu demək ki, e, hidden olunmuş, yəni gizlədilmiş e, qovluqları və ya e, faylları göstərməyin. Okay. Gördüyünüz kimi bu fayl yox, oldu, folder yoxuldu. Amma bu faktika ola, bu delete olunmuyor. bu silinmeyipti. Eyni formada da eğer yeniden görmek istiyorsanız da Tools, Options, View, Show Hidden Files and Drives. Okay. Gördüğünüz gibi Folder 2 yeniden əmələ geldi. Bu en adi, en sade, bazen de en effektiv olan bir üsuldur. Bugünkü dersimiz bu kadar.